Montenegro'da 500 GB internet veya 1 TB internetler satılır. 5G nömrə xətti ilə qiyməti gəlsin soruşacaq Carbon Crew'dan. Montenegro'nun Tivat aeroportuna gəldik işte. Buradan transferlə Budva'ya gedəcəyik. Hanımlar bizi aparır otelimize. Otelimin balkonu. Düzdür, otelim dar olsa da böyle ama rahat. Demeli markete gelmişik. Bak kalbasa sasika kıymetleri. Bunlar 45, təxminən 80 qəpikdir. Bak bunlar böyle sasikalar. Ümumiyyətcə burada gördüğünüz sasikalar en bahası 2 manatdır. Yəni ən bahası 2 manat 2 manat 50 qəpik kalbasa falan. Ət məhsullarının qiyməti bu cürdür. Montenegro'da dünyanın bəlkə də ən ucuz internetlərindən biridir. Deməli 500 GB 15 euro. Oteldən çıxdıq, Montenegro'da Budva'dayıq və buradan gedirik Budvanı kəşf eləməyə. Limoni Budvanın yani böyle bir yerinde bazara rast geldim. Budvanın çimərliyi. Bak belə plyajlardır. Heç bir plyajdan da ödəniş falan tələb olunmur. Günəşlənməyə çalışırıq. Sabah saat 10'a qalıb 15 dəqiqə. Çox gözəl havadır. Old Budva deyilən yer. Bizim içəri şəhər kimi. Okay, I'm gonna buy tours from company and now we are discussing the price. And we want three decks and we wanna discuss the prices in Albania and Bosnia tour also. Budva'da çimərlikdən çıxdım. Gedirəm Old Budva'ya, tarixi Budva'ya doğru. Burada havayı və Old Budva'ya doğru gedirik. Budva şəhər. Bəli, bəli. Baxın, görsə hazırda çimərlik və köhnə gedirik.
Neysə düşdü. Köhnə budva. Natal Morgan. Old City, Montenegro. €2 the prices, I think. Məşhur böyük kilsəyə belə içəri şəhər kimi belə dar küçələr o dövrlərdə adətən küçələr dar olub çünki avtomobil falan o dövrlərdə olmadığı üçün təxminən 15-ci əsrə qədər 15-18-ci əsrə qədər hətta 19-cu əsrdə belə tikillər adətən bu cür olub kilsə.
Sonunda bak. Montenegro. Müzeye girmek için 5 euro ödedik. Bu panoramik view ve books. Oh, I think I know this guy. I don't know where I know. Montenegro turumuz devam edir ve 5 euronun başı ağrıyırdı, verdik girdik bu müzeye. Ama girdik ki siz görəsiniz. Digər sadece bunları görmek için 5 euro alırlar. Kitaplarda.
Bu da müzeyin restoranı, kafesi. Meeting point of the town. The meeting point will be just there at 1:40. Montenegro'nun meşhur rəqs edən qız, Dancing Girl heykəli. Köhnə Montenegro. Buradan gəldik və baxın, o bu dağın dibinə gedəcəyik. Bura setka qoyublar ki, bir şey tökülməsin insanların başına. Yəqin ki, oradan gedirik, dağın kənarı ilə gedirik, çox möhtəşəm. Baxın, baxın, görürsünüz, Old Budva, köhnə Budva. Gəlirik, bax, belə qayaların dibi ilə yol gedir çimərliyə doğru. Çox möhtəşəm bir iş görüblər və setkalar qoyublar ki, daşlar, böyük daşlar düşməsin. Baxın, bu gözəl mənzərəyə baxın. Hələ də davam edirik yolumuza davam edirik. Baxın, mağara gibi ya, mağara kim? Wow. Wow, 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 wow. Thank you.
Budvanın. Budvanın 5 ulduz oteli Merit. Budvanın mərkəzi küçələrin həm biri. Və bugünkü günümüzü başa vurduq. Gedirik otelə. Dağların qoynunda bir ölkə Montenegro. Bəli. Davam edirik budvara gəzintimizə. Otelə doğru gedirik. Bir növ Montenegro Azərbaycanın Zaqatalasına oxşayır. Aldığım villaya. Heç adım belə bilmədiyim bir marketə girdim. Bütün bunları 2 dənə tuna, salatlı, konserv. Bir dənə bilmirəm koladır, hər nədir. Təxminən 1 litr yarımlıq alma suyu və Pringles, süd, litr yarım, 2 litrə yaxın nəydi adı? Su və Head & Shoulders. Hamısı birlikdə 14.89 euro tutdu. Bu da təxminən 26-27 manat eləyir. İndi müqayisə eləyin qiyməti. Manastıra doğru gedirəm. Buranın, Budvanın ən məşhur manastırlarından biri. Budvada gəzə biləcəyiniz bir neçə yer var. Əgər siz Montenegro turuna gəlirsinizsə, diqqətlə qulaq asın. Deməli, bir,
Budva'da Morgenbitsə mütləq gedin. Yəni qayaların arasında çox möhtəşəm bir çimərlikdir. Ki Kitadl deyirlər, yəni qala. Qalaya mütləq gedin. 3 Getsəniz Old City, köhnə şəhər. Budvanın köhnə şəhərinə mütləq gedin. 4 Budvada rəqs edən qız. Onsuz da o yolla bir yol üstündədir. Ora mütləq gedin. Və Budvanı bir günə bitirə bilərsiniz. Hə? Podmin, Podmayandı belə bir adla manastır var. O manastır hazırda da ora gedirik. Və ondan sonra Budva Mall. Əgər shoppingi sevənsizsə bazarı Budva Mall. Bundan əlavə Budvada bəli yerlər var bir neçə. Orada qala, nə bilim, həmin o Old City-nin qalaları və s. və ilaxırə. Bundan sonra gedə biləcəyiniz yerlər haqqında məlumat verək. Bir tur paket götürə bilərsiniz. Bütün Montenegronu gəmi ilə gəzə bilərsiniz. Və Albaniya, Bosniyanı 50 euroya gəzə bilərsiniz. Belə. Gəldik Budvanın da belə bir yerinə. Hazırda belə bir müftəşəm yer. Gedirik görək Podmayın monastırına nə vaxt çatacaq. Gəldik, bu monastırı da tapdıq. Podmayan monastırı. Arxa küçələri səbəb elədi. Təmiz, səlgəli və
bir dəfə salınmış küçələr. Vivaldi. Möhtəşəm. Montenegro. А там напротив находится поселок Лепетани. Тут моряки привозили своих любовниц, потому что они были состоятельными. У них было по несколько любовников. And expanded and became a city named Kecenovi. In 15th century the Turks conquered Kecenovi and ruled Tugada first. In 17th century Venice gained control of the town and organized. Kotor'a geldik ve Old City'ye gidiyoruz Kotor'dan. Kotor gelmiş şehir City, Old City. Orta əsrlər Avropa tikillərinə oxşayır. Thank you.
Ve geldik nihayet ki Kotor'a. Kotor'da Kotor en Montenegro'nun hem en kadim hem de ki turistik şehirlerinden biridir. Yani Montenegro'ya gelip Kotor'a gelmemek elə bir ki Montenegro'nu tam keşf eləməmək. Ona göre buralara gelseniz mütləq Kotor'a gelin. Avropanın gizli cənnətlərindən biri. Daha gedirəm. Mənə dedilər bacarmayasam. Orta əsrlər Avropa tikilləri. Bokun restoranı, Bokun restoranı. Eğer siz de orta əsrləri yaşamaq istəyirsə, bura gəlin. Kotor'un Old City, köhnə şəhərinə. Bəli, çox gözəl, möhtəşəm. Yeah.
Deməli, hazırda Montenegro'nun Kotor şəhərindəyik, bildiyiniz kimi. Və burada, yəni buranı niyə gəzmək lazımdır? Əgər siz də özünüzə orta əsrlərdəki kimi, yəni orta əsrlərin yaşayış tərzi, arxitekturasını görmək istəyirsinizsə, mütləq bura gəlin. Hətta bura, Montenegro'ya gəlib bura gəlməmək bir növ yaxşı çıxmır. Bu arxitekturaya baxın. Nitrox. Buradan görə hara keçirik. Möhtəşəm. Gəldi, oradan çıxdıq bura. Və Luka Kotor turumuza gəldik. Burada artıq minirik. Bu da bizim qayığımız. Bu da qayığımızın görünüşü.
putting paintings of Venetian article. You will see it in literally 1 minute. The left side of the boat, you can already see it in front of us. Дорогие гости, мы все еще находимся с вами на территории Котора. Все, что вы видите сейчас слева и справа, это пригороды Бранже. Небольшой пригород, такое местечко симпатичное, которое в 16, 17, 18 веке было одним из любимых мест для отдыха котерских дворян, моряков и так. Основали самую первую почту между Константинополем и Венецией. А буквально через меньше чем минуту вы увидите с левой стороны на набережной, на таком небольшом холме выделяется своей... Samo da znate, imamo u vidu pravac kretanja broda. Dakle, za vas je ova desna strana, ovo lijeva. Ne gledajte na mene, meni to uvijek vidi obrnuto. Sa lijeve strane sada vidimo... Шрота. Adadakı məşhur ikinci keçə. İkinci Dünya Müharibəsində həbsxana olmuş həmin o ada. Bu ada İkinci Dünya Müharibəsi illərində Avstriya tərəfindən tikilib və həbsxana kimi fəaliyyət göstərib. Hazırda o otel kimi fəaliyyət göstərir. Gedirik mağaraya. Və qayığımıza oturduq, bulu keyvə gedirik. Bulukeyve. Ve Bulukeyve doğru yol aldık. Mağaranın içinde deniz, mağaranın içine giren hissesi. Get-gedə yaxınlaşırıq Bulukeyvə, mağaranın içinə girəcəyik. Yəqin ki, bununla girəcəyik, balazayla girəcəyik, onu bilmirik. Mağaraya az qalıb. Gedirik mağaraya doğru.
last day. Okay guys, don't worry, everything gonna be all right. We are entering the cave. Yeah, Blue Cave. Someone is coming out. Yeah. Bakın. Mağaraya girerek. Mağaraya girerek. Mağaraya girdik. Mağaraya girdik. Wow, wow, wow. Oradan çıkmalıyım. Oh, yarasalar da var. Geldik mağaranın içine. Mağaraya geldik. Gəmimizi bağlayırıq bura. Yes. Gəmimizdən hazırda buradayıq və yarasalar dolu mağaradayıq. Thank you. Guys, meet you. Yeah. Yeah. Okay, I'm driving. You take over, yeah? And then... Off you go. Okay, it's going. It's going. Yeah, guys, we are in the blue water and you do it. Going to dive. Okay. You're welcome. Thank you, I'm coming. Going out of the cave. Geldik. Book about travel? Yeah. Now I want to... The city name is Novi Sad, yes? Oh, Herceg Novi. Herceg Novi. Novi. 1 hour. But anyway, if we follow her... Trees. Yeah, now we are going to Old City. No, Herceg Novi. Old City. Hot.
Sakınobi şəhərində köhnə şəhərə gedir. Hersak Novi. Hersak Novi. Inna. Wow. Serbia flag. Hersk Novi. Look at there. To the time, deadline. Çok güzel oldu. Hersak Novi'den hemen beautiful view. Tivat. Okay. İzleyin. See you.
Так, я вам по списку, а можно отыграть, что-то. Мамин, да?